Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Üzümü tuturam bu ustalara ki və bəzi izləyicilər ki deyib bu filtrin başı və bu hardan ki təmizlənir sistem başı aşağı olmalıdır ki rahat təmizlənsin. Öncədən deyirəm, əgər kombidə abratka sağ tərəfdədirsə və siz bu filtri sağ tərəfə qoyursunuzsa, deməli bu abratka qayıdır. Qayıdış qolu da bu şəkildə olmalıdır. Görürsünüz, baxın, ox yuxarıdır. Əgər ox yuxarıdırsa, deməli bu filtrin belə deyək, başı yuxarı olmalıdır. Hətta təmizləməyi çətin olsa belə, təlimata uyğun bu ox yuxarıdırsa, abratkada da bu yuxarıda olmalıdır. Yox, əgər siz bunu padachaya qoyacaqsınızsa, bəli, padachada artıq bu başı aşağı ola bilər. Çünki padacha gediş qoludur. Abratka isə qayıdış qoludur. Təlimata uyğun montaj eləyin ki, gələcəkdə problemlər olmasın.